tədbiri və bu layihə bizim məktəbimizin çox sevimli bir qonağına çevrilən Aydınxan müəllimin rəhbərliyi altında həyata keçirilir və bilməlisiniz ki, Prezident yanında Gənclər Fondunun dəstəyi ilə Aydınxan müəllimin rəhbərliyi etdiyi təşkilat bu layihəni həyata keçirir və çox oradan da günümüzün aktual mövzusuna həsr olunub. Hər birimiz cəmiyyətdə sağlamlıq imkanları məhdud şəxsləri görürük. Onlarla rastlaşırıq. Onların ürəyimizdə, ağlımızda bir sual yaranır ki, onlar görəsən bizim kimi təhsil ala bilirlərmi? Bizim kimi nəqliyyatdan istifadə edirlərmi? Doğrudan da bizim kimi pləkənləri, məsələn, yaradışı kütləyəyi fikir vermişsiniz. Onlar çox xüsusi yer ayrılır ki, onlar həmin o hissədən düşüb və qalxa bilsinlər. Yəni, doğrudan da hər birimiz əli sağlam imkanları məhdud olan insanlara ürəyimiz yanır və onların da cəmiyyətə inteqrasiyası üçün önəmli layihələr həyata keçirir gerək təşkilatlar tərəfindən və Aydınxan müəllim də öz təşəbbüsü ilə bu layihəni irəli sürür və Gənclər Fondu da bu layihəni dəstəkləyir. İndi mən istəyirəm sözü hörmətli Aydınxan müəllimə verir və bu layihəyə diqqətlə, yəni diqqətlə dinləyək ki, öz fikrimizi də sonunda bildirə bilək. Buyurun, Aydın. Təşəkkür edirik, Sami müəllim, çox sağ olun, minnətdaram. İcazənizlə siz də, yəni istəyirsinizsə, baxa bilərsiniz. Əziz dostlar, hər vaxtınız xeyir olsun. Yasamal rayonu və Bakı şəhərləri arasında sizin məktəb seçilən məktəblərdən biridir. Xüsusən də Sami müəllim direktor gələndən sonra bu məktəbin uğurları haqqında biz tez-tez işləyik. Mən özüm də Sami müəllimin özünün Facebook səhifəsində də izləyirəm. Sizin məktəbdə müxtəlif yarışlar, tədbirlər və yaradıcılıq müsabiqələri keçirilir və bu çox önəmli bir işdir. Xala da icazə versəydi, mən layihə haqqında məlumat verərdim, o da şəkillər çəkərdi. Biz bugün sizin yanınıza xanlar Elşən bəy ilə gəlməkdə məqsədimiz var. Məqsədi yəni ki, burada görürsünüz, Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondunun təkdi ilə biz sağlamlığı məhdud gənclər üçün kreativ virtual sənət mərkəzi yaratmışıq və o layihə çərçivəsində təqdimatlar, tanıtımlar edirik. Eyni zamanda bizim özümüzün Facebookda ayrıca bir virtual kreativ mərkəz adında səhifəmiz var və o səhifədə həmin bu layihə çərçivəsində gördüyümüz işlərlə əlaqədar müəyyən materialları yerləşdiririk. Sağlamlığı məhdud gənclər və yaxud sağlamlığı məhdud insanlar deyəndə sözsüz ki, keçmişdə biz bunlara əlillər deyirdik, əngəllilər də deyirlər. Bəzən kobud ifadə olan sağlamlığı qüsur olan insanlar deyirlər, amma bütün beynəlxalq təcrübədə və beynəlxalq aləmdə artıq bu sözlərdən imtina edirlər. Yəni, əslində sağlamlığı məhdud olan bir çox tarixi şəxsiyyətlər, insanlar var ki, onlar dünyada, dünyanı dəyişə biləcək daha böyük işlər görürlər. Məsələn, cavan oğlan indi gülümsəsə də, amma mən sənə deyim ki, böyük əksiyyət yazıçılar və alimlərin çoxu, bu Shakespeare bizim ədəbiyyatımızda da bir çox Sabir, Şirvani və digər, hətta Nizami Gəncəvinin özü belə, siz orta məktəb dərslərində yazdınızlar, sanırım bu Qozbel olub, yəni o da əlil olub, amma dahi bir yazıçıdır. Onun yaratmış olduğu əsərlərə indiyə qədər də bəşəriyyət əgər müraciət edirsə, görür nə boyuna böyük bir yazıçıdır. Məsələn, siz fizika kitablarını okursunuz, dünyanın ən böyük fizik alimi, böyük ifadə olan yenə də sağlamlığı məhdud olan bir insandır. Və bu insanın bir fikri bəhs edir ki, bütün dünya dəyişsin bir-birinə. Axırıncı fikir o idi ki, biz o qədər yer kürəsini yükləmişik ki, artıq planet bizi dolandıra bilmir və yaxın gələcəkdə, əgər biz başqa planetdə yaşayış axtarmasa, insanlara ola köçübməsək, insaniyyət məhv ola bilər. Amma mən istəməzdim ki, bu bədbin notlarla sizi kökləyim. Sadəcə indi bilirəm ki, burada 10 və 11-ci sinif uşaqları, şagirdləri, gəncləri təhsil alır və daha doğrusu bizim tədbirdə iştirak edir. Özümü sizə tutub bir məsələni də demək istəyirəm. Sonra sözü verəcəm bizim layihənin bir qəhrəmanı. Onun haqqında biz film çəkdik. O film həm YouTube-da, həm İNTV-də, həm də bizim virtual Facebook səhifələrimizdə yerləşdirildi və tezilə Xəzər TV bunu gördü. Onun haqqında ayrıca bir
veriliş hazırladık. Xanlara söz verəcək. Yəni sizin diqqətinizi və Elşən bəy də yəqin ki göstərəcək. Kitabxana milli virtual elektron kitabxanaya yönəltmək istəyirəm. Orada bizim bu layihə çərçivəsində 20-yə yaxın, yəni fiziki məhdudiyyətli olan insanların kitablarını yerləşdirmişik, elektron variantını yerləşdirmişik. Layihəmizin bir hissəsi də bununla bağlıdır. Samir müəllim bilir, biz keçmişlərdə təqdimatda edədə bilirsiniz ki, həm Gənclər Fondunun, həm də Prezident yanında qeyri hökumət təşkilatlarının fondunun Dövlət Dəstək Şurasının xətti ilə çoxlu elektron kitablar hazırlayıb, həmin kitabxananın evində yerləşdirmişik. Yəni ki, siz kağız kitablar biz sizə hədiyyə üçün gətirmişik, hər dəfə gələndə bu hədiyyələrə çalışırıq eləyək. Amma mən sizin diqqətinizi kitabxananın evində yönəltmək istəyirəm, çünki orada 3500-ə yaxın elektron kitab yerləşdirilib ki, siz qeydiyyatdan keçmədən belə o kitabları endirib oxuya bilərsiniz. Çünki dünya artıq elektronlaşır, bilirəm ki, hər biriniz üçün valideynlər smartfon alıb, yəni ki, Samir müəllim onu qadağan edib sinifdə dərs vaxtı istifadə edir. Amma dərsdən sonra siz o kitabxananın evində və bizim bu layihə çərçivəsində hazırladığınız kitablardan istifadə edə bilərsiniz. Mən istərdim indi vaxt itirmədən sözü xanlara verim. Xanların çox maraqlı bir uğur hekayəsi var. O, qısaca öz uğur hekayəsi haqqında danışacaq. Və siz görəcəksiniz ki, xanlar müəyyən fiziki məhdudiyyəti olsa da, o çox sağlam insanlardan qabağa gedib. Və o, mən indi onunla bir yerdə biz işləyirik, həm layihə çərçivəsində, həm layihə kənar. Və o, həm ASAP-da könüllüdür, həm bizim Dünya Azərbaycanının Mədəniyyət Mərkəzi İctimai Birliyində, həm Yeni Yazarlar və Səhərçilər Birliyinin üzvüdür. Və bu insan durmadan, bəlkə də biraz məndən az işləyir, amma hər halda bir 12-16 saat işləyir. Və mən arzu edərdim ki, tutaq, mənim iki oğlum var, onlar da məktəbimdə. Arzu edərdim ki, xanlar qədər işləsinlər, xanlar qədər cəmiyyətə xeyir versinlər. Yəni, fikirləşin, ola bilməz ki, bu təbiətdə nə isə yaransın, elə belə yaransın, düzdürmü? Hər yaranış insandan tutmuş ağaca qədər. Bu dünyanın bir zərrəsidir. Əgər fiziki hansısa məhdudiyyəti insan doğulursa, ona başqa digər qabiliyyətlər verilir. Yəni, bu qabiliyyətlərin sahiblərindən biri də xanlardır. Və sonda mən fikrimi yekunlaşdırıb bir sizə informasiya da vermək istəyirəm. Azərbaycan Respublikasında əlillərlə bağlı, fiziki məhdudiyyəti olan insanlarla bağlı, veteranlarla bağlı dövlətin çox böyük siyasəti var. Bilirsiniz ki, onlar haqqında qərarlar qəbul edilir, sərəncamlar verilir, cənab prezidentin sərəncamı ilə onlar maşınla, evlə təmin edilir, müxtəlif mərkəzlər var. Hətta xanların da oxuduğu bir kreativ mərkəz var ki, orada fiziki məhdudiyyəti olan insanlar gedib özlərinin yaradıcılıq potensialını inkişaf etdirə bilirlər. Yeni bacarıq, vərdiş peşələrə yələrlər və işləyirlər, özlərini dolandırırlar, cəmiyyəti, milləti, dövləti inkişaf etdirirlər. Və sizin hər birinizə mən məsləhət görərdim ki, birazdan çoxunuz tələbə olacaqsınız və indidən sizə uğur arzulayıram. Eyni zamanda 18 yaşınız tamam olacaq. Siz 18 yaşdan sonra Azərbaycan Prezidenti yanında Gənclər Fondunda qeydiyyatdan keçib kod alıb, orada fərd olaraq layihə ilə iştirak edə bilərsiniz. Eyni zamanda sizin əgər məhəllənizdə, dostlarınızın arasında, ailənizdə, məsələn bizim ailənizdə fiziki məhdudiyyəti olan insanlar var. Kimsə fiziki məhdudiyyəti varsa, o da qeydiyyatdan keçib hansısa bir layihə üçün 5 ya 3 min manat həcmində maliyyə vəsaiti dövlətdə ala bilər və öz layihəsini həyata keçirə bilər. Xanlar, buyur, söz sənindir. Necə oldu ki, bu qədər uğur qazandın? Yəni, sənin bir çox uğurların var ki, bir çox sağlam insanlar, fiziki cəhətdən sağlam insanlar həsəl apara bilərlər bu uğurlara. İstərdim ki, bu barədə danışırsan, gənclər də səni dinləsinlər, nə isə Şəkil çəkməyə ilə məşğul idim deyə, yəni vəzifə hər zaman önəmlidir. 22 yaşım var, adım Xanlardır, soyadım Məmmədov. Hal-hazırda İctimai Nəzarət Koalisiyasında, Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi İctimai Birliyində İKT koordinator kimi fəaliyyət göstərirəm. Fiziki məhdudiyyətlilik nədir? Fiziki məhdudiyyətlilik hər hansı bir insanın bədəni üzvünün zəif çalışması və yaxud da tamamilə çalışması demək deyil. Fiziki məhdudiyyətlilik, yəni insanın iş qabiliyyətinin ola-ola bunu bacarmaması, bunu istəməməsi, bunun həvəsi, bu istiqamətə həvəsinin olmaması deməkdir. Mən belə qəbul edirəm, çünki
nə qədər fiziki məhdudiyyətində problemlər olsa da, bu, yəni bir, əslində bioloji olaraq bir həqiqətdir. Mən bunu qəbul edəmirəm, çünki insan əgər bacarığı, həvəs istəyi varsa, hər zaman çalışa bilər, işləyə bilər, dövlətə, vətənə xidmət eləyə bilər. İstənilən sahədən asılı olmayaraq, istər injener olsun, istər müəllim olsun ki, istər hər hansı bir fiziki işlə işləyən bir şəxs olsun, fərqi yoxdur, yəni. Hal-hazırda asan xidmət mərkəzlərində, 4 saylı asan xidmət mərkəzində könlü üçün fəaliyyət göstərirəm. Onunla bərabər Arabaçı Televiziyası İctimai Birliyində fəaliyyət göstərirəm. Yəni, belə deyək də, fiziki məhdudiyyətindən asılı olaraq, həm də belə deyək, fiziki məhdudiyyətli şəxslərin necə izah edəyim, yəni, oturaq şəkildə çalışa biləcəyi bir sahə olan jurnalistika və yaxud da sosial media sahələrində işləməyə çalışıram. Yəni, fiziki məhdudiyyət elə bir şeydir ki, bunu sadəcə yaşayan bilir və cəmiyyətin bu insanlara qarşı münasibətini həmçə təmizləmək üçün biz çalışırıq. Yəni, izah edə bilirəm yəqin ki, çünki mən də vaxtıyla 11-ci sinifdə oxumuşam. Mən də uşaqlarla bir yerdən bir şey çalışmışam ki, ayaqlaşım. Sizin yaşlara baxıram belə, mənə çox balaza görsənir də. Əslində, mən də 4 il əvvəl sizin yaşdaydım. Yəni, belə. Xanlar, bir çətinlik olurmu səndə, Hasansa? Nə var? İnsanların nəyəsə baskısını görürsən, məhvəllər baskı vardır. Yəni, sizdəsə, fiziki məhdudiyyətdə olan insan görən kimi çox insanlar sorulmasını dəstəkdir, amma fikir verdim mi, son illər işlər ictimai təşkilatlar istər, dövlətin apardığı siyasət, bu insanlara olan münasibəti dəhşətli dərəcədə dəyişdi, yaşlılar. Bilirsiniz necədir, fiziki məhdudiyyətli şəxslərin cəmiyyəti inteqrasiyası deyəndə birbaşa, yəni cəmiyyəti inteqrasiya sözü ümumiyyətlə iki tərəfin bir yerdə çalışmasına dəlalət edən bir şeydir. Yəni həm cəmiyyət, həm fiziki məhdudiyyətlilər, həm fiziki məhdudiyyətli, həm cəmiyyət. İkisi bir arada olanda cəmiyyət olur. Çünki cəmiyyətin tərkibində həm fiziki məhdudiyyətli ola bilər, həm əqli məhdudiyyətli ola bilər, yəni fərqi yoxdur. Bizim hər birimizin ailəsində, dostunda, tanışında, uzaq qohumunda hər bir kəs bundan sığortalanmaq mümkün deyil. Yəni, həyat varsa, hər zaman problemlər olacaq, hər zaman istər psixoloji, istər maddi, istər sosial cəhətlər, istər fiziki cəhətlər. Hər zaman problemlər olacaq. Və biz insanlar həm zaman çalışmalıyıq ki, bu problemləri çəkən insanlara hər zaman dəstək olaq. Və fiziki məhdudiyyətli şəxslər də bu qrupa daxil olan insanlardır ki, şəxsən mən belə deyim də, hər zaman sizin 11-ci sinifdə oxuyanda, 18 yaşım olanda sizin sıralarda olmuşam. Və hər zaman bir hədəfim olub ki, belə deyək də, mən hər zaman nəsə bir şey əldə eləməliyəm, mən qabağa getməliyəm, mən çalışmalıyam, vuruşmalıyam. Məsəl üçün, sizin hər hansı biriniz bir işlə məşğul olarkən çəkdiyiniz əziyyət, mənim eyni işi mən görsəm, iki qat daha çox vaxt və enerji sərfiyyatıdır. Amma bəzi gənclərimiz bunu anlamırlar, necə? Yəni, əgər məndə bu həvəs varsa və sənin görə biləcəyin işdən iki dəfə artıqını görürəmsə, məndəki olan həvəs səndə də olmalıdır. Amma bu gənclərimiz nəticəsində bu həvəs yoxdur. Yəni, sağlamla fiziki məhdudiyyətli olan şəxslər arasındakı tarazılığı göstərmək istəyirəm ki, məsəl üçün, hal-hazırda mən İctimai Nəzər Kollesiyasında çalışıram, İKT koordinatörü kimi könüllüyəm, həm asan xidmətdə könüllüyəm, həm ingilis dil kursuna gedirəm, Arabaçı televiziyasında fəaliyyət göstərirəm, ictimai fəaliyyətlərim olur. Bu yaxınlarda, deməli, hansı layihədir? Hərbi layihə rəhbəri idim, yəni hal-hazırda o layihə fəaliyyətlərim. Özür də Gənclər Fondunda layihə işləyir. Bəli, bəli. O layihə, yəni Milli Qəhrəmanlarımızı tanıyaq layihəsinin rəhbəri olmuşam. Yəni bütün bu işlər hamısı sosial işlərdir və cəmiyyətə müəyyən bir mesaj verə biləcək işlərdir. Yəni bütün bu işləri mən apara bilirəmsə və hər hansı bir sağlam insan gedir sabah işə və oturur kreslo başında, işini görür və axşam gəlir mən yorulmuşam deyirsə və
Hətta 6 bazarı belə mən boş oturmuram. Çünki iş rejimi elədir ki, 6 bazarı belə mən işləmək məcburiyyətində qalacağam. Bu enerjidir məsələn. Fiziki məhdudiyyətlərlə sağlam insanlar arasındakı enerjidir. Yəni, məndə olan həvəs, enerji hər hansı bir sağlam insanda olmaya bilər. Oldu xanlar, gəlin xanlara təşəkkür edirəm, videonu almışsınız. Mən minnətdarım bildirəm və istəyirdim ki, qısaca layihə haqqında məlumatı verim, ona buyur. Baxın, aparım. Bizim indi qarşımızda, biz hərbi kafedranın kabinetindəyiz, değil mi? Zaman şahlardan biz tələb edəcəyik ki, sabah Qarabağı geri qaytarsınlar. Ali Başkomandanımca, Prezident əmr verən ki, əgər sülh yolu ilə biz Dağlı Qarabağ problemini həll edə bilməsək, Qarabağı müharibə və döyüş vasitəsilə geri qaytarmalıyıq, düzdür mü? Hərbi mühəndir. Və bu zaman, mən sadəcə qısa bir sual vermək istəyirəm, bəlkə də cavanlarda da bu cavabı ala bildik. Necə fikirləşsiniz? Xanlar kimi fiziki məhdudiyyəti olub, amma çox yaxşı proqramçı, tutalım, milli bir dron hazırlaya bilən insan bizə daha çox lazımdır. Yoxsa çox sağlam, fiziki cəhətdən idmana getmək, döyüşməyi bacaran, hər şeyi bacaran bir insan. Necə düşünürsünüz? Baxın, sonuncu aprel, keçən 2016-cı ilin aprel döyüşlərində. Buyur. Hərəsi öz sahəsində olasındır. Sözsüz. Bəli, hərəsi. Amma, məsələn, aprel döyüşləri göstərdi ki, yeni İKT alətləri bizə daha çox lazımdır. Tutalım, dronlar alındı, düzdür mü? Müharibədə, o döyüşdə, dağlıq yerdə, Dağlı Qarabağda bilirsiniz ki, orada tank etmir, tutalım, topu aparmaq çətindir və yaxud Cənab Prezident hər vaxt deyib ki, hər bir əskər mənim vətəndaşım, mənim üçün əzizdir və onun qanının tökülməsini qəti əleyinəyəm. Ona görə də biz milyonlar verib dron alırıq, dronlar alırıq, texnika alırıq ki, az itki ilə çoxlu torpaqları geri qaytara və Qarabağı geri qaytara, düzdürmü? Məsələn, sizin hər biriniz yaxşı bir proqramist ola bilərsiniz və yaxud fiziki məhdudiyyəti olan bir insanı həvəsləndirə bilərsiniz ki, o hansısa evdə oturub sızıldamaq, ağlamaq əvəzinə yaxşı bir proqram düşünsün. Necə olur ki, Mark Facebook yarada bilər, siz ondan istifadə edə bilərsiniz, değil mi? Və yaxud YouTube, Instagram və digər böyük platformaları, yaradanlara baxırsınız, böyük əksəriyyəti fiziki qüsurlu insanlardır. İncidilmiş insanlar, kimdənsə cəmiyyətdən küsmüş, yetim internetdə olan uşaqlar olur. Amma onlar böyük yenilikdə edirlər. Oturun. Və o mənada mən fikirləşəm ki, bizim layihənin həm sizə, həm sizin yaxınlarınızda, ətrafınızda olan əngəlli insanlara çox böyük köməkliyi olar. Və mən sizdən çox xahiş edərdim ki, layihə haqqında məlumatları almaq üçün bizim Facebook səhifəmiz, internet kitabxanadakı resursların unvanlarını götürəsiniz və sizdə olan insanlara bunu ötürə biləsiniz. Mən layihə ilə bağlı ümumi fikirlərimizi sizinlə bölüşdük, sizin hər birinizə təşəkkürümüzü bildiririk və danışdığımız kimi bundan sonra ikinci bir bizim bir təqdimatımız yox, belə deyək də sorğumuz olacaq. Biz istəyirik ki, bir sosial çarx hazırlayaq. Sizin əgər cavab vermək istəyən həm xanımlar, həm bəylər, sözsüz ki, hörmətli Samir müəllim başda olmalılar, bir sorumuz olacaq. Ətrafınızda əngəlli insanlar varsa, onlara necə kömək etmişsiniz və yaxud necə kömək etmək istərdiniz? Bu suala cavab verin və yaxud sizin cəmiyyətdən mesajınız necə ola bilər ki, əngəlli insanlar da bizim hər birimiz kimi bu dövlətin, bu millətin, bu istər cəmiyyətin bir üzvü kimi, faal bir üzvü kimi Azərbaycanın inkişafına kömək etmiş olsunlar.